Yaxın vaxtlarda strukturu 11 addım üzrə müəyyənləşən dayanıqlı və operativ sosial təminat DOST layihəsinin konsepsiyası hazır olacaq. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində bu istiqamətdə görülən işlərə həsr olunan dinləmədə o da bildirilib ki, 2019-2020-ci illərdə paytaxtdakı mərkəz və agentliyin sayı 5-ə çatdırılacaq. Yeni yaradılacaq dayanıqlı və operativ sosial təminat, DOST agentliyi və mərkəzləri əhalinin məmnunluğunu təmin edəcək. Prezident İlham Əliyevin 9 avqust 2018-ci il tarixli əhali məşğulluğu, əmək, sosial müdafiə və təminat sahələrində idarə etmənin təkmilləşdirilməsi bağlı əlavə tədbirlər haqqında fərmanına əsasən yaradılan DOST agentliyi və mərkəzləri ölkəmizdə məşğulluq, əmək, sosial müdafiə və təminat sahələrində idarəçilik və əhali xidmətlər sisteminin innovativ əsaslar üzərində inkişafına tam keyfiyyətli mərhələ daxil edilməsinə hesablanıb. DOST mərkəzləri əmək, məşğulluq, sosial təminat, ünvanlı dövlət sosial yardımı, əlillik, pensiya, sosial sığorta və digər aidiyyatı sahələrdə xidmətlərin bir pəncərə prinsipi üzrə təkmil və sistemlə sadələşdirilmiş, eyni zamanda bir-biri ilə əlaqələndirilmiş şəkildə tam şəffaf, operativ və vətəndaşlarla açıq iş şəraitində əhaliyə təqdim etməyə imkan verəcək. DOST mərkəzinə müraciət edən vətəndaşın hansı sosial təminat növü ilə təmin edilmək hüququnun olub-olmadığı elektron məlumat bazalarında onunla bağlı məlumatların operativ araşdırılması nəticəsində dərhal müəyyənləşəcək. Belə bir hüquq yarandığı halda vətəndaş elə mərkəzdəcə aidiyyatı sənədləri təqdim etməklə təyinat aparılacaq və müvəkkil banka onun üçün ödəniş kartı sifariş olunacaq. Yaxud işsiz və iş axtaran şəxsə mərkəzdə onun üçün bütün mümkün məşğulluq xidmətləri təqdim ediləcək və seçiminə uyğun təminat həyata keçiriləcək. Həmçinin reabilitasiya, sosial sığorta münasibətləri, sosial xidmətə cəlb olunma və digər sahələr üzrə belə xidmətlər göstəriləcək. DOST mərkəzlərində müvafiq sahələr üzrə sənədlər çevik şəkildə hazırlanaraq fiziki və hüquqi şəxslərə təqdim olunacaq. Bu mərkəzlərdə vətəndaşlar müvafiq sahələr üzrə xidmətlər barədə məlumatlara asan şəkildə çıxış imkanları da əldə edəcək. Xidmətlərdən istifadə prosedurları sadəliyi, çevikli və müraciət edən vətəndaş üçün rahatlığı ilə seçiləcək. Milli Məsələn Əmək və Sosial Siyasət Komitəsində DOST agentliyinin və mərkəzlərinin yaradılması ilə bağlı görülən işlərə həsr olunan dinləmədə məlumat verildi ki, artıq bu istiqamətdə qiymətləndirmə aparılıb və mövcud çətinliklərin aradan qaldırılmasının yol xəritəsi müəyyənləşib. Nazirlik tərəfindən layihəni icra və işçi qrupu yaradılıb. İşçi qrupuna yerli mütəxəssislərlə bərabər xarici ekspertlər də cəlb olunub. Yaxın zamanlarda strukturu 11 addım üzrə müəyyənləşən DOST layihəsi konsepsiyası hazır olacaq. DOST mərkəzi ilkin olaraq pilot layihə formasında Bakının Yasamal və Sabayıl rayonlarında reallaşdırılacaq. Bunun üçün inzibati binada inşa olunur. 2019-2020-ci illərdə paytaxtdakı mərkəz və agentliyin sayı 5-ə çatdırılacaq. Paytaxtla yanaşı bu iş regionlarda da həyata keçiriləcək. Ümumiyyətlə, 2019-2025-ci illərdə ölkədə 30 mərkəzin açılması gözlənilir. Könüllülərin cəlb olunacağı gənc DOST proqramı da həyata keçiriləcək. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadir Əcəbli bildirdi ki, sosial sahədə aparılan belə islahatlar, əhalə göstərilən sosial xidmətlərin keyfiyyətinin artırılması dövlətin vətəndaşa göstərdiyi yüksək diqqət və qayğının bir daha təsdiqləyir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Müavini Mətin Kərimli millət vəkillərinin suallarını cavablandıraraq diqqətə çatdırdı ki, bu sahədə aparılan islahatlar davamlı olacaq. Sürahbə Cahangilə, Elxan Axundov xəbərlər.